Gedir çəkilişlərə də səni çəkmə. Tokatçı şey. Xəstə. Qoftam süzülür. Heç. Qoftan aldığım neçə müddətdir? Hər kəsə salam. Qəribə bir başlanğıc oldu. Çöldən başladıq bu səfər. Gedirik bərbərə. Saçım saqqalım pis günə düşübdü. Neçə gündür vaxt tapıb bərbərimin yanına gedə bilmirəm. Bərbərdən çıxandan sonra da kürək məşqimiz olacaq. Kürək məşq eləyəcəyik. Kürəklə qolun arxasını eləyəcəyik. Çünki dəyişmişəm açığı proqramı. 7-8 aydır birinci sinə ilə qol önünü işləyirdim. Sonra çiyinlə qol arxasını işləyirdim. 6-cı günlərdə kürəklə ayağı işləyirdim. Bir də pres eləyirdim arada. İndi amma elə olmadı. Sinə ilə qol önü yerində qalır. Sadəcə olaraq bu səfər çiyinlə qol arxası yox, çiyinlə ayaq eləyəcəyik 4-cü günlər. 6-cı günlər isə kürəklə qol arxası. Qol arxasını çiyin gündən çıxartdım. Çünki onsuz da 7-8 aydır eyni hərəkətləri eləyirdik, eyni hərəkətlə işləyirdik. Bu səfər dəyişiklik elədim. Belə. Yəni kürəklə qol arxası gün olacaq. Bu günlər ona görə. Gedək görək nə olur. Belə. Əla. Nətər kəsilir? Həmişə kimi azdan çox eləyəcəyik. Saqqalı da eləyəcəyik. Saqqalı azdan çoxa. Saçı da ki yanlardan, hər tərəfdən biraz götürürəm qayçıyla. İkisini də işləsin. Yoxsa Yobraqlan qayçını götürür yaxı buranı. Maşınla götürür. Çox qısaldırsa maşınla götürür. Biraz qısaldacaq. Çox yox. Buna qayçını. Hə, qayçıyla götürürəm. Tamam. Görürəm videoları. Hə, yaxşıdır. Prosta. Normalde maşın işləyirsən də lot tutun. İşlərin sən. Yaxşılıqdır şükür, yavaş-yavaş. O ay yaxşı oldu biraz. Səndə yaxşı oldu. Məndə də yaxşı deyil demək olar. Şeyə görə də müştəri yığışıb deyə. Düzdür, bayramda falan biraz fərq eləyir. Bayramda daha çox yaxşıdır, yoxsa belə? Bayram qabağı şey olur, biraz daha çox olur. Bayram vaxtı biraz sakitləşir. Cəmaət çıxır rayonumuzda. Ya belə yaxşıdır şükür. Pis də desəm, naşükür eləmişəm. Şükür. O da İlk postu. Oranı bağlayıb. o bir tərəfi, orada uşaq var idi, o ikinci mərtəbədə uşaq var idi. Elə o oturub orada. Orada 2 nəfər işləyirlər. Hə. İkinci mərtəbədə. Sən demişəm mən 5 ilim var bu. Hə, 5 il oldu. 5 ildən sonra yaxşı. 5 ildən sonra. Günə çıxır. Sən belə də yaraşdı əslində. Yuxarı. Hə, alnın açıq, özün açıq. Hə, əvvəl belə idi. Sonra yəni sonradan dedim elə qabağa olmasa salır. Və belə üz məndə daha şey olur. Üzün ortaya çıxır. Gedir çəkilişlərə də səni çəkmə. Hüseyin gibi profesyonallaşdı. Bu da yavaş-yavaş çəkə-çəkə gələcək. Profesyonallaşdı. Hüseyin o biri qaqaş. Zalda bezdirmişəm bu ikisini də. Deyirəm çəkin mən. O gedir ona deyir 10 set qurtarır. Bu fasilə verəndə o çəkməli, bu çəkməli. Beziblər. Şeylər olur o balaca kameralar, nə deyirlər onlara? Hə, o şey. GoPro yox, o aksiyon kamerası şey. DJI-in var ya, Osmo Pocket balaca. Əlində tutursan, 3-4 dənə yerə qoyursan zalda. Hə. Aradakı işləmirsən. Hərəsi bir tərəfdən, yaxında da mikrofon. Hə. O yaxşıdır, o şey yaxşıdır. Hər tərəfdən çək.
Şeydir, aksiyon üçün olan. Hə, GoPro aksiyon üçün olan. Hə, motosikletlə gedəndə. Ən çox motosiklet sürənlər taxır onu. Kaskasına taxırlar. Sən bilirəm. Qalxırıq ki. O şeydə, tokatçı şeydə. Xəstədir. Oy. Abi deyir öz razılığımla gəl. Tokatda mən. Bərbərdən çıxdıq. Adama oxşadım indi, nə güncəydim bayaq. İsindim. Birinci hərəkətimin birinci setidir. Bir set tamam oldu. Neçəyini işlədin sən? 65 də mən qoydum. 65. Çəkini qaldırmaq lazımdır. İkinci set. Tamam oldu. İkinci hərəkətimizin birinci seti dağılır. Yandırır dəhşət. Dəhşət yandırır. İkinci set oldu, tamam oldu. Üçüncü setə keçirik indi. Yoruldum Egi. Üçüncü hərəkətdə kürəyin dolduğunu hiss edirəm. Birinci hərəkəti qanadlar üçün işlədik. Sonra ikinci hərəkətdə oturub işlədik orada. İndi üçüncü hərəkət budur. Bu da qanadlar üçündür. Bu hissələr üçün. Çox qəşəng hərəkətdir. Yəni bunları işləyin mütləq. Effektini görəcəksiniz. Sol qanadı biraz azdır, zəifdir. Onu istərsiniz biraz əzələ yığandan sonra hiss edirsiniz. Ona görə solu həmişə bir set mən artıq işləyirəm ki, orada da olsun. Yəni simmetrik olsun deyə. Getdik. 3 4 5 6 Bir set tamam. İkinci setə keçdik. Çəkiləri artırdım.
Birinci qırmızılar idi. O 15 kilodur qırmızılar. 5 kiloda taxmışdım. 20 kilosu oldu, 20 kilo sağdaydı. İndi solda deməli 15, 25 kilo soldadır, 25 kilo da sağdadır. 5 kilo arasını artırmışam da belə deyim. Görək gedəcək elə. İkinci setdə qutardı. Hamısını 3 set eləyirik. 3 set eləyib 4 hərəkət eləyəcəm. Həmişə kimi. Sonra da qolun arxasına keçəcəyik. Qolun arxasını işləyəcəm. 4-cü hərəkətdəyik. 3 setdə bunu işləyək. Koftam süzülür. Koftanı aldığım neçə müddətdir? Bir ildən çox. Kofta alanda bunlar ağ idi. Bozarıqdır. İndi bozarıb. Əvvəl belə deyil. Qolun arxasına keçmişik. Qolun arxasının birinci setidir. Qolun arxasının birinci setini işləyirəm. Deməli, bir set tamam oldu. 2 set qalıb. Deməli, 10 kilo taxıb işləyirəm. Sola da sağa da. Bazı bir hərəkət gedir. Ona görə birinci o hərəkətdən başlayıram. Ya ondan ya da ki düz tutacaqlığından qolun arxasına belə düz şəkildə yendirib işləyirəm. Bu ikisindən biri olur. Birinci başladığım hərəkətlər bu olur. Bazı bir hərəkətdir. Belə bu şəkildə 4 hərəkət işləyəcəyim. Qolunun da arxasını. 4 hərəkət qutarandan sonra gedəcəyik yerdə. Ham buradadır. Biləyi yendir də, qatda. Biləyi qatda. Biləyi qatda. Bunu qatda. Hə, bax onu qatdamalısan. Hə, bax belə, indi qaldır. Biləyi qatda. Hə. Qaşay. Ağır da bu sənə. Tutardım da sən. Bəs, ver. Öldü bu. Bu öldü. Oh, yoruldum. Bu da qolun ikinci hərəkətidir. 2 set çıxardıq onu. Sən nə edirsən? Yox, yanlıdır, işləyir. Yoruldum, çox yoruldum. Dəhşət yoruldum. İkinci hərəkətdə qollarım dolub kanka. Tampını hiss edirəm. Çox dolduğunu hiss edirəm. Amma 2 hərəkətimiz qaldı. Elə ya bir hərəkət ya da 2 hərəkət işləyəcəm elə. Əlavə. Sonra da gedəcəyik elə. Bu 3-cü hərəkətimdir. 4-cü hərəkətdə işləyəcəm.
Sonra indidən sonlandırıram videonu. Çünki biraz yorulmuşam, bu günləri yorğunçuluq oldu işdə də. Sağollaşıram sizdən, sağ olun, özünüzə yaxşı baxın. Kanala abunə olmağı unutmayın, like eləməyi unutmayın. Sağ olun.